çəkməçilik sizi baş sirri həvəsdir. İkincisi də ehtiyac. Bu sənətlə, yəni bu mövcud şəraitdə milyoner olmayacaqsan heç bir vaxt, dövlətdə olmayacaqsan, amma acından ölməyi də qoymayacaq insanı. Məhəllələrində o çəkməçi Füzuli adı ilə tanınır. Siyasi məhbusaliləri üçün isə övladlarını müdafiə edən tək adam kimi. O dəfələrlə tək başına piket keçirib. Siyasi məhbuslara azadlıq şüarı qaldırıb. Bu piket əks sədası fövqəladə olur. İnsanlar var ki, yaxınlaşırlar, maraqlanırlar, bu nədir, soruşub gedirlər. Bəziləri siyasətdən ümumiyyətlə uzaqdırlar, amma ki, siyasi məhbus olması faktı artıq onlar üçün, necə deyərlər, bir kəşf eləyirlər. Sonra da çox maraqlanırlar. 54 yaşlı Füzuli Hüseynovun çıxdığı bütün piketlər polis müdaxiləsi ilə sonlanıb. Polisin qanun tələbinə tabi olmamaq maddəsi ilə cərimələnib, həbs olunub. Möhkəm ol bəy, eşq olsun, eşq olsun. Lakin aksiyalar keçirməkdə davam edib. Siyasətlə məşğul olan bir şəxs çıxırsa cəmiyyətə, öz mesajını göndərirsə və bilirsə ki, onu buna görə həbs eləyib cəzalandırıcılar, demək o çıxmaya bilmir. Əgər bir siyasi məhbus içəridə oturursa, onun ailəsini mən ağlıma gətirirəm, təsəvvürümə gətirirəm, onun evindəki xəstələri. Mən artıq piketlərə çıxmaya bilmirəm. İnanırım sizi. Mən artıq piketə çıxanda bilirsiniz, mən artıq son zamanlar necə çıxıram. Mən artıq öz həbs paketimi toplayıram və ondan sonra da piketə çıxıram. Füzuli Hüseynov deyir ki, onunla yeni tanış olanlar danışığına baxıb ali təhsili olduğunu düşünürlər. Özü isə bu dünya görüşünü məhz çəkməçiliyi işinə borçlu olduğunu deyir. Bir çəkməçi oturub işləyirsə, onun yanında radiosu yox. Telefonunu yandırır və hər hansı bir başqa onu maraqlandıran deyək ki, informasiya radiolarına qulaq asır və o işləyə-işləyə eyni zamanda da ki, öz dünya görüşünü genişləndirir, öz siyasi, necə deyərlər, savadını genişləndirir. Yay gəlib havalar güləşən kimi mərkəzi aran rayonlarında sadə zəhmət adamlarının bir qayğısı da artır. Su vermirlər, su gəlir, bir gün gəlir, beş gün gəlir. Yəni bizə ayaqqabı segmentində od vururlar. Biz ayaqqabı tikənləri, kəndçilərə də ki, sızdığını. Çəkməçi Füzuli 1988-ci ildə Milli Azadlıq Hərəkatına qoşulub. O gündən bu günə siyasi fəallıq edir. O, 2003-cü il prezident seçkiləri, 2005-ci il parlament seçkiləri dövründə də etdiyi etirazlara görə həbs edilib. Hazırda ifadə azadlığının pozulması ilə bağlı verdiyi 3 şikayət Avropa Məhkəməsindədir. Mənim üçün böyük bir komfortdur ki, mənim heç kimi borcum yoxdur. Bəli, amma ki, çətinliklə dolanıram. Bu, mənim misal üçün yataq otağımdır. Belə bir şəraitdə yaşayırıq biz. Amma eyni bir situasiyada baxanda insana bir ağır gəlir ki, misal üçün İlham Əliyevin deyək ki, ailəsinin Londonda qəsrləri var, deyək ki, mülkləri var, mənim Dubayda deyək ki, neçə-neçə villaları var. Mənəvi baxımdan olduqca ağır gəlir. Onun aksiyalarını əvvəlcə iki nəfər bilir. Bir özü, bir də şəklini çəkən şəxs. Başqa heç kimə xəbər vermir. Səs küysüz etiraz edir. Onun üçün haqsızlığa etiraz edib, həbs olunub, azadlığa çıxıb yenidən çəkməçi işini davam etdirmək artıq normadır. Etdiyi aksiyalara görə heç kimdən təşəkkür gözləmir. Bunu iç rahatlığı üçün edir.